çok yakışıyorum Ekim. Allah sizden razı olsun. Aha. Sizin sayenizde göydü Allah yerde de siz olmak şartıyla hakikaten de çok yakışıyorum. Bütün korkularım keçdi. Bir yandan olan bütün korkularım düzeldi. Her şey yaxşı olacak. Deməli benim bu Ülviya kızımın tarixçəsi nədir? 4 il sonsuzluqdan əziyyət çəkirdi. Yumurtalıqların polikistik sindromuydu. Laparoskopik üsulla əməliyyat elədik. Yumurtalıqların dreningini apardı. İlə əməliyyatımızdan bir müddət sonra artıq Ülviyə hamilə kimi qəbulumuza gəldi. Hamiləliyi 9 ay sürdü. Bugün də uşağımıza qovuşduğumuz gündür ki, artıq uşağımızı çıxartmışıq. Safa sağlamdı, artıq uşaq şöbəsinə təhvil vermişik. Ana sağlam, uşaq sağlam. Bizim de sevincimizin həddi hüdudu. Çok sağ olun, Məkim. Allah sizden çok çok razı olsun. Sağ olun. Ve Allah bərk əldən versin. Amin. İnşallah dağı gəlsin. Amin. Çok sağ olun. Sağ olun.